Qızılca xəstəliyindən daha bir ölüm faktı qeydə alınıb. Şirvanın Hacı Qəhrəmanlı qəsəbə sakini 12 yaşlı Ömər Şahbazlı xəstəxanada dünyasını dəyişib. 10 gün bundan irəli öncə xəstələnib qızılca xəstəliyinə. Başa düşmüyü anası, atası. Yani, biraz gecikdirib, gecə aparıblar. Yani, həkimlər əllərindən gələn elədilər. Çare olmadı. Ona qızılca, sağ tərəfli kropos pneumoniya, kəskin meninge ensefalit, infeksiyon toksiki şok diagnozu qoyulub. Xəstəyə bütün yardımlar acil şöbəsində olunub və xəstəyə Bakı şəhərindən ixtisaslı həkim müayinə etmək üçün dəvət olunub. İxtisaslı həkim Bakıdan gələndən sonra ona müəyyən tövsiyələrin verib, xəstənin vəziyyəti ağır olduğu üçün Bakı şəhərinə təxliyəsini qeyri-mümkün hesab edib və xəstənin müalicəsini Şirvan şəhərində davam etdirilməsini məsləhət görüb. Lakin edilən bütün yardımlara baxmayaraq, dünənləri xəstə saat 22-25 radələrində xəstə vəfat edib.